Azərbaycanda insanın meydana çıxdığı yer, yəni ən qədim tapıntı Qarabağa aiddir. Azıq mağarasından tapılan tapıntı. 1,5 milyon il bundan əvvəl isə ümumi təxminlərdir. Yəni baş vermiş hadisələri, tapılan tapıntıları, bunlar arasındakı əlaqəni izlədiyimiz zaman biz 1,5 milyon il rəqəmini təxmin edə bilərik. İbtidai icma quruluşun dövrləri ki var, o hər kəsə məlum olan bir şeydir ki, 3 əsas böyük dövrə bölünür. Daş dövrünə, tunç dövrünə və dəmir dövrünə. Bunlardan ən uzun davam etmiş dövr daş dövrüdür. Çünki daş dövrünün nə vaxtdan başlaması bilinmir. Təxminən 2 milyon il davam etdiyi söylənilir. Sonra tunç dövrü, sonra dəmir dövrü. Niyə belə bölünüb? Çünki insanların əmək aləti düzəldən zaman istifadə etdiyi materiallar, istifadə etdiyi hansı material idisə, həmin materialın adı ilə həmin dövr adlandırılır. Məsələn, daş dövründə əsas adından da bəlli olduğu kimi nədən istifadə olunur? Daşdan istifadə olunur. Paleolit dövrü özü bölünür 3 də deyə bilərik, 4 də deyə bilərik. İndi onu da izahını verəcəm. Mezolit, paleolit, neolit dövrlərinə bölünür. Və bir də var burada eneolit. Eneolit əslində keçiddir. Daşdan tunca keçiddir. Çünki eneolitə deyirlər mis daş dövrü. Həm misdən istifadə olunub, həm daşdan istifadə olunub və metalın kəşf olunduğu dövrdür. Ona görə də daş dövründən metal dövrünə keçid rolunu oynayır. Tunc dövrü də öz növbəsində bölünür 3 yerə. Tunc dövrü də erkən, orta, son tunc mərhələlərinə bölünür. Dəmir dövrü haqqında çox da geniş məlumatlar əldə etmir İbtidai icma quruluşuna. Sadəcə son tunc dövrü ilə erkən dəmir dövrünü bir yerdə adlandırırıq və o dövrdə baş vermiş hadisələrin hamısını son tunc erkən dəmir dövrü kimi deyirik. İndi bugünkü dərsimizdə çalışacağız ki, paleolit mövzusunu yekunlaşdıraq. Paleolit mövzusu haqqında daha geniş məlumatları əldə edək. Paleolitin dövrlərini bildiyində paleolit nədir, hardan başlayıb, nə vaxta qədər davam edib, niyə paleolit və s. bunlara baxaq. Birinci paleolit sözünün mənasını aydınlaşdıraq. Paleolit sözünün mənasını, yəni sözləri bölsək, paleos qədim, litos isə daş deməkdir. Yəni qədim daş dövrü. Biri var məsələn mezolit. Paleolitdən sonra gələn dövrdür. Mezolit. Mezoliti də biz hissələrə bölsək, mezos orta, litos daş. Yəni orta daş dövrü. Neolitdə də eyni qayda ilə. Neos yeni, litos daş. Yəni yeni daş dövrü. Adlandırmalar bu cürdür. Paleolit dövrü ümumilikdə ilk insanın yaranması ilə başlayır və mezolitin başladığı ana qədər, yəni 12 min, min il bundan əvvələ qədər davam edir. Ümumilikdə paleolit dövrünə aid Azərbaycanda təxminən 40-a yaxın tapıntı var. Onlardan əsaslarını biz burada mağaralar şəklində görürük. Hansılardır? Azıq və Tağlar mağarada. Bunlar ikisi də bir-birinə yaxın bir zonada yerləşirlər Qarabağ ərazisində. Mingəçevirdə Qaraca düşərgəsidir. Naxçıvanda Qazmadır. Lerikdə Buzeyir. Qazaxda iki mağaradır. Daşsızlı və Damcılı. Bunu daşsızlı və damcılı qarışdırmayaq. Çünki adlar sanki bir-birinə bənzəyərmişcəsinə bir görünüşü var bunların. Daş silahlı orta paleolit dövrünü öyrəndiyimiz yerdir, damcılı mezolit dövrünü öyrəndiyimiz yerdir. Kəlbəcərdə isə yerləşir, Zar mağarası yerləşir. İndi keçək bunları xəritə üzərindən, harda yerləşir, onlara bir baxaq. Dərbənd Azərbaycan ən uç nöqtələrinin birində yerləşir. Məsələn, burada. Dərbəndi biz orada götürürük. Cənub zonamız ki var. Buzeyir mağarasını göstərən zaman xəritənin aşağı çıxıntısında biz həmişə onu axtarırıq. Lerik yerləşir burada. Və Lerikdə yerləşən Buzeyir mağarası buradadır. Qazax isə xəritənin Gürcüstan istiqamətindəki çıxıntısında yerləşir. Yəni çıxıntılar əslində nömrələsək biz, birinci çıxıntı, ikinci çıxıntı, Qazax yerləşir üçüncü çıxıntıda. Və Daşsıralı damcılı mağaraları yerləşir burada. Qaraca isə
Bu ortadaki çıxıntının aşağı hissəsində yerləşir. Yəni Zaqatala, Balakən, Qax bu istiqamətin aşağısında Mingəçevirdə yerləşir Qaraca düşərgəsi. Zarı yadda saxlamaqdan ötürü isə Azərbaycanın Göyçə gölü yaxınlığında bu gördüyümüz Göyçə gölü indiki Ermənistan arasında yerləşir. Göyçə gölün yanında belə bir çıxıntı var. Və Zar mağarası bu rayonda, yəni Kəlbəcər rayonu ərazisində yerləşir. Başa düşə bildiniz bunları? Bu zehir? Bəli. Bu zehir yerləşir Azərbaycanın cənub hissəsində. Və xəritənin aşağı çıxıntısı. Bu zehri axtaran zaman həmişə Azərbaycanın aşağı çıxıntısına baxın. Bu istiqamətə baxın əsası. Və bu çıxıntının aşağı yerində yerləşir. Burada yerləşir bu zehir. Lerik rayonu ərazisində. Çalışın bu mağaraların yerin çıxıntılarla yaddaşı. Ümumiyyətlə, rayonların da yerin çıxıntılarla yaddaşı saxlayın. Zaqatala, Balakən, Qax, məsələn, bunlar yerləşir orta tərəfdə olan çıxıntıda. Qazax, Ağızdafa, Tovuz, Gədəbəy bu yerləşir bu çıxıntıda. Quba, Qusar, Xaçmaz, Şabran yerləşir bu çıxıntıda. Bu çıxıntı təbii ki, hamıya bəllidir. Bakı, Abşeron, Sumqayıt, bunlar hamısı Qobustan, bu isə Bakı tərəfdə olan Xəzər dənizə tərəf olan çıxıntıda yerləşir. Naxçıvan hamiyyətdən bəllidir. Naxçıvan yerləşdiyi yer Azərbaycan xəritəsindən kənarda, ayrıca Muxtar Respublikada. İndi qaldığımız yerdən dərsimizə davam edək. Mağaralar haqqında söhbət açdıq. İndi növbəti mövzumuza baxaq, növbəti bəhsimizə baxaq. Deməli, insanın yeni yarandığı dövrdə insanın heç bir bacarığı yoxdur. Yəni, insan həyatda qalmaq üçün bəlli olan bacarıqlara sahib deyil. Sadəcə instinktləri var insanın. O bacarıqlar hələ özündə formalaşdırmır. Yəni, insan ev tikə bilmir, özü üçün qida hazırlaya bilmir, özü üçün müdafiə qurğuları yarada bilmir. Ona görə, insanın ilk əvvəlləri yaşaması, öz həyatını davam etdirməsi üçün bəlli bir nüanslar lazımdır. Nə də olar? Birincisi, insanın Ümumiyyətlə, həyatın mənbəyi hesab olunan sudur, şirin su qaynaqları. İkincisi, insanın ev tikə bilmək bir bacarığı yoxdur. İnsan soyuqdan, heyvandan, vəhşi heyvanlardan harada sığınmalıdır, harada qorunmalıdır? Təbii ki, təbii mağaralar olmalıdır ki, insan mağaralardan hazır formada istifadə etsin. Üçüncüsü isə, bitki və heyvan talarının zənginliyi. İnsanın yemək bişirmə, insanın qida hazırlama kimi bir bacarığı yoxdur. İnsan nə edir? Təbiətin hazır məhsullarını mənimsəyir. Bitki aləmini mənimsəyir, heyvanları ovlayır və heyvanların ətini mənimsəyir. Ona görə də ilk təsərrüfat forması mənimsəmə təsərrüfatı hesab olunur. Üçüncüsü isə əlverişli təbii coğrafi şəraitdir. Burada nədir təbii coğrafi şərait? Yəni onun yerləşdiyi yer, iqlimin mülayimliyi, soyuğun çox olmaması, istinin çox olmaması, yəni bu cəhətdən deyilir ki, insanın yaşaması üçün əlverişli olmalıdır. Paleolit dövrü 3 yerə bölünür. Alt paleolit, orta paleolit və üst paleolit. Başlayaqında alt paleolit dövründən alt paleolitin bəzi xüsusiyyətlərini indi biz sayaq. Birincisi, insanlar ulu icmanı yaratdılar. Yaratdılar, yox, bu əslində ulu icmanın yaranması labüd idi. Çünki kör təbii yaranmışdı ulu icma. Niyə yarandı ulu icma? Bir var insanlar ov etməlidir. Ovda da insanları bir çox təhlükələr gözləyir. İnsanlar ova əgər tək-tək gedərdilərsə, həmin o vəhşi heyvan, tutam ki, misal üçün, ayı ovuna gedirlər, misal. İnsan tək-tək gedərsə, təbii ki, ayıya qalib gəlməsi biraz olsun, məsələn, bir 20%. 2 nəfər gedərsə, oldu 40%. 3 nəfər, 4 nəfər, artıq 5 nəfər gedərsə, həmin ayıya qalib gəlmə ehtimalı olur 100% artıq. Ona görə də insanlar ova gedən zaman həyatda qalmaq və geri sağ qayıtmaqdan ötürü məcbur idilər ki, toplu halda getsinlər. Toplu halda getsinlər, toplu halda gəlsinlər, toplu halda hərəkət etsinlər, toplu halda qida əldə etsinlər. Yəni, bu kimi toplu hərəkət etmək insanları istər-istəməz bir icmada birləşdirdi. Bunun adı isə oldu ulu icma.
Uluizma körtəvi yarandığına görə daimi deyildi. Niyə daimi deyildi? Çünki say, insan sayı durmadan artır. İnsan sayı durmadan artması nəticəsində artıq həmin insan kütləsi bir mağaraya sığış. Nəticədə nə olur? Bu uluizma parçalanır, yerində yeni kiçik-kiçik qruplar əmələ gəlir. Alt paleolit dövrünün növbəti mühüm amillərindən biri də odla tanışılıqdır. İnsan odla təbii hadisələr nəticəsində tanış olur. İldırım çaxır, meşəyə od düşür və ya kəskin isti nəticəsində quru ağac budaqları bir-birinə sürtünür, orada od əmələ gəlir. İnsan sadəcə odu müşahidə edir birinci. Sonradan görür ki, od od olan yerə vəhşi heyvan yaxınlaşmır. İnsan soyuqda oda yaxınlaşdıqca insan üşümək hissi, soyuqluq hissi keçir. Və insan fikirləşir ki, bu oddan mən öz məqsədim üçün istifadə edə bilərəm. Misal üçün, yanmış bir budağı, yanmış bir ağac parçasını sürüyə-sürüyə gətirirlər mağaraya və orada həmin odu sönməyə qoymurlar. Sönsə çünki yenidən əldə edə bilməyəcələr. Sönsə yenidən meşənin nə vaxtsa yanmasını göz-gözləməlidirlər. Onun üçün də bu od adlanır təbii od. İnsanlar hələ alt paleolit dövründə süni odu kəşf edə bilmirlər. Bu dövrün insanı bacarıqlı insandır. İlk insandır, bacarıqlı insan. Bacarıqlı insan çox da inkişaf etmiş bir insan deyildi. Yəni, biz ağırlı insanı keçəcəyimiz zaman üst paleolitdə bacarıqlı insanla ağırlı insanı geniş şəkildə müqayisə edəcək əslində. Amma bacarıqlı insan sadəcə primitiv əməklə məşğul olan insandır. Əsas məşğuliyyəti ovçuluq və yığıcılıqdır. Əmək alətləri isə dəyənək, iti uzlu ağac və sivri daşlardır. Bu dövrdə insanın fövqəl təbii qüvvələrə inamı nəticəsində İlkin dini təsəvvürlər yaranır. İnsan xislətində belə bir şey var ki, insan qalib gələ bilmədiyi, ram edə bilmədiyi bir şey insan üçün artıq ucalır. İnsan onu müqəddəsləşdirir artıq. Və nəticədə insan nəyə ram edə bilmədsə, nəyə qalib gələ bilmədsə, o insan üçün oldu müqəddəs. İnsan bilmədiyini ümumiyyətlə, yəni bələd olmadığı bir şey insan üçün özü üçün əl çatmaz hesab edir və ona istər-istəməz qibdə edir, qibdə sonradan çevrilir sitayişə. Alt paleolit dövrün dini inancıları əsasən totemlər idi və təbiət qüvvələrinə inam idi. Totemlərə inanmasan bizdə sübut edən fakt nədir? Azıq mağarasındakı ayı kəlləsinin tapılmasıdır. Həmin ayı kəlləsi, bəli, Azərbaycandakı insanların totemlərə inamını, heyvanlara inamını sübut edir. Kəllənin tapılması sübut deyil, kəllənin üzərində o cızıqlar var idi. Həmin cızıqlar dini ayinlərdən xəbər verir. Mənimsəmə təsərrüfatı haqqında dedi və təbii ki, hər kəsin məlum olan əmək alətləri daşdan hazırlanırdı. Bunun da üzərində vaxt itirməyə ehtiyac yoxdur məncə. Növbəti. Bacarıqlı insan, bacarıqlı insanın yaranması, bacarıqlı insanın yaratdığı ulu icma və təsərrüfat formaları haqqında söhbət açıq. Bayaq vurğuladıq ki, paleolit dövrünün insanı, alt paleolit dövrünün insanı bacarıqlı insandır. Bacarıqlı insan, bayaq dediyimiz amillə, yəni ulu icmanın yaranmasını, səbəblərini sadaladıq biz. Vəhşi heyvanlarda qorunmaq, ümumi qida əldə etmək, bu kimi səbəblərdə insan məcburən ulu icmada birləşdi. Və ulu icma tez-tez dağılan bir insan belə deyim dəstəsi idi və uzun müddət davam etmirdi. İnsanın ilk məşğuliyyəti yığıcılıq və ovçuluqdur. Hər ikisi mənimsəmə təsərrüfatinə aiddir. Yığıcılıqla bitki aləmi mənimsənilir, ovçuluqla isə heyvanlar aləmi mənimsənilir və mənimsəmə odur ki, sən təbiətdən alırsan, amma təbiətə qarşılıqda heç nə vermirsən. Bu mənimsəmədir. İstehsalda isə özün əkirsən, təbiət onu yetişdirir, özün yığırsan. Yığdığını yenə əkirsən. Yəni, təbiətdən sən gözləmirsən artıq. Təbiətdə, məsələn, buğda bitəcək, təbiətdə meyvə bitəcək. Bunu gözləmirsən artıq. Bu istehsala aiddir. Amma mənimsəmədə insanlar yalnız təbiətin ümidinə yaşayırlar. Və bu təbiətin ümidinə yaşamaq insanların həyatında hansı rola səbəb oldu? İnsanlar bu təbiətdən asılılıqda nə vaxt çıxmaq istədilər, indi o amillərə baxacaq biz. İnsan, məsələn, bacarıqlı insanı niyə insan deyirik burada? Birinci bu sual üzərində duraq. Çünki xüsusiyyətlərinə baxsaq, əslində tutam ki, meymun yeriyə bilir, əlləri dizlərinə qədər çatır. Bəs bu
bacarlı insanı meymundan fərqləndirən məsələ nə idi? Burada əmək aləti hazırlaya bilmə. İnsanlığı bir sinif kimi ayıran və insanlığın inkişafına gətirib çıxaran amil əmək aləti hazırlaya bilmədi. Biz əmək aləti hazırladığımıza görə biz heyvanlar aləmindən ayrıldıq və ayrıca bir insanlar sinifi təşkil etdik. O məsələsi haqqında da bayaq geniş danışdıq, məncə üzərində durmağa ehtiyac yoxdur onun. Birbaşa keçək Azıq mağarasına. Məmməd Əli Hüseynovun, Sovet Azərbaycan arxeologu Məmməd Əli Hüseynov 1968-ci ildə apardığı araşdırmalar. Əslində ki, buradakı araşdırmalara bu insan 1960-cı ildə başlayır, amma 1968-ci ilə qədər bu araşdırmalar davam edir. Azıq mağarasını aşkar edilənlər nədir? 700 min il bundan əvvələ aid olan təbii odun ocaq izləridir. Azıq mağarasından müxtəlif ara kəsmələr aşkarlanmışdı və bu müəyyən edilmişdi ki, bu çay daşlarından da və sonradan inşa olunub. Yəni, bu təbii proses deyil. Buna görə də qədim tikili qalıqlar adı verilmişdi və bu da onu göstərir ki, Azıq adamının tədricən tikinti vərdişləri də olub. Buradakı daşlar adi çay daşlardır. Niyə? Çünki Azıq mağarası özü quru çay vadisində yerləşir və təbii ki, vadidə yerləşdiyinə görə orada üstünlük təşkil edən təbii ki, çay daşları olacaq. Azıq mağarasının həmçinin müxtəlif nəsli kəsilmiş vəhşi heyvan sümükləri də var. Məsələn, həmin o ay kəlləsi ki var, o mağara ayısıdır. Mağara ayısıdır və onun da kəllə sümüyü aşırlanmışdır. Ən qiymətli tapıntısı isə qədim insanın alt çənə sümüyüdür. Qədim insanın alt çənə sümüyü, bəli, artıq burada insanın yaşamasından xəbər verir. Bu, bir insan məişətindən xəbər verir. Bu, alt çənə sümüyü müxtəlif yazılıb əslində 18-20, 19-21, 20-22, yəni bu kimi bir yazılar var, amma indiki kurikulum kitablarında bu kimi yaş məsələsi, neçənin tapıntı olması, bunlar hamısı çıxardılır. Və bir də ay kəlləsi haqqında da söhbət açdıq bayaq ki, bu insanların dini ayinləri və totemlərə inamından, heyvanlara inamından xəbər verir bizə. Azıq adam haqqında biraz söhbət açacaq. Yəni, aparılan araşdırmalar onu göstərmiş ki, müəyyən yaş ölçmə metodları ilə həmin çənənin yaşı 350-400 mil bundan əvvələ aiddir. Alt çənə sümüyünün yaşı. Buna görə də müəyyən edilmişdir ki, ağıllı insan təxmini 350, daha doğrusu azıqandırıb 350-400 min il bundan əvvəl yaşayır burada. Azıq adamının xüsusiyyətləri hansılardır? Azıq adamın birinci xüsusiyyəti odur ki, ayə kəlləsi tapdığımıza görə deyirik ki, azıq adamı ibtidai dini təsəvvürlərə malikdir. Müxtəlif kobud daş alətləri tapdığımıza görə deyirik ki, azıq adamı adi çay daşlarının əmək alətləri hazırlayıb. Ara kəsmələr tapdığımıza görə deyirik ki, azıq adamı tədricən tikinti vərdişlərinə yiyələnib. 700 min il bundan əvvəli aid olan ocaq izləri tapdığımıza görə deyirik ki, azıq adamı təbii oddan istifadə edib. Və heyvan sümükləri aşağıladığımıza görə deyirik ki, əsas məşğuliyyəti əsasən yığıcılıq da olub, amma əsasən ovçuluq ilə məşğul olurlar. Bu, azıq adamın xüsusiyyətləri oldu. İndi orta paleolit, indi sizin azıq, daha doğrusu alt paleolit dövrünə aid hər hansı bir sual işarəsi qaldı mı ağlınızda? Nə? Ayının kəllə sümüyü. Onu dediyək, dediyəsən. Burada Azıq mağarasında ay kəllələri tapılıb və ay kəlləsinin üzərində cızıqlar olub. Həmin bu cızıqlar onu göstərir ki, bəli, bu insanlar ayıya staj ediblər. Misal üçün, bunu necə başa düşə bilərik biz? Misal, gedirik, məsələn, Afrikada hər hansı bir qəbiləyə qonaq. Hər qəbilənin o çomasında görürük ki, məsələn, bir dənə ay kəlləsi. Hər qəbilənin çomasında, hər qəbilənin üzvü olan hər ailənin çomasında yuxarı hissədən bir dənə ay kəlləsi asılıb. Bu, bizə nədən xəbər verəcək? Deməli, bu qəbilə üçün bu ayının hər hansı bir, necə deyim, əhəmiyyəti, hər hansı bir
İnancı var yəqin ki, bunlar hər evdən bir ayı kəlləsi asıblar. Düzdürmü? Bu azıq mağarasının bu ayı kəlləsinin tapılması, plus ayı kəlləsinin üzərindəki o cızıqlar. Yəni boş ayı kəlləsi tapılsaydı, üzərində heç bir şey yox, cızıq yox. Yəni bu burdan belə bir görünüş, fikir yarana bilərdi ki, bu heyvanlara inam deyil, bəlkə də insanlar ayını kəsib yiyiblər. Belə bir fikir də formalaşdıra bilər. Amma bu cızıqlar var. Cızıq olduğuna görə bəli, bu deyir ki, bu artıq stajdır. Sonra orta paleolit dövrünü keçdiyimiz zaman orta paleolitdə artıq vəziyyət biraz dəyişir. Orta paleolit dövrü alt paleolitin bitdiyi 100 min il bundan əvvəldən başlayır və 35 min il bundan əvvələ qədər, yəni üst paleolitin başladığı ana qədər davam edir. Orta paleolitdə yeni insan tipi, Neandertal insan tipi yarandı. Neandertal insan tipi haqqında ümumi tarixdə daha çox geniş məlumat verə bilər. Amma biraz istəyirsə bu haqda biraz daha geniş məlumat verək. Qısaca, Neandertal insan ağırlı insandan əvvəl, yəni bizlərdən əvvəl gəlmişdi, Avropaya yerləşmişdi. Məsələn, Neandertal insanın sümükləri Almaniyada Neandertal vadisindən aşağılanıb. Ona görə də yerin adına uyğun Neandertal insanı adı veriblər buna. Bizdən əvvəl gəlib oraya yerləşmişdilər. Neandertal insan biraz bazarlı insana nisbətdə formalaşmış bir insan idi. Yəni dərrakəli bir insan idi. Düşünə bilirdi. İlk dəfə xəstələrinə, yaxınlarına, yaşlılarına şəfqət göstərən bir insan tipi olub. Amma Neandertalların bir şeydə bəxti gətirmədi. Təbiət sardan bəxti gətirmədi. Neandertalların dövründə yer üzünü buz örtdü. Buzlaşma oldu, soyuqlaşma oldu və demək olar ki, bitki aləmi, heyvanat aləmi hamısı zəiflədi. Və bu insanların qida əldə etmə ehtiyacı belə deyim, çətinləşdi. Və bu azmış kimi bir də Homo sapienslər keçdi Avropaya. Avropada artıq Homo sapiens keçməsi nəticəsində Homo sapienslər deyil də, Homo sapiensin atası Kromanyonlar idi onlar. Kromanyon Neandertallar qarşılaşdığı zaman artıq Neandertalları özünə düşmən kimi gördülər. Və Neandertal Kromanyon mübarizəsi başlayır və Homo sapienslərin atası Kromanyon Neandertallara qalib gəlir. Bu şəkildə Neandertallar nəsli tükənir artıq. Bu dövrdə insanlar maraldı, ayıdı, vəhşi atdı, dağ keçisi, yəni bu kimi heyvanlar ovlamışdılar və bunların sümükləri də mağaralardan aşırlanmışdı. Biz alt paleolitdə dedik ki, təbiət qüvvələrlə bağlı dini təsəvvürlər yaranmışdı alt paleolitdə, amma formalaşması orta paleolitdədir. Təbiət qüvvələrlə bağlı dini təsəvvürlərin formalaşması orta paleolitdə, yaranması isə alt paleolitdə buna aiddir. Alt paleolitdə həmçinin yeni bir inanc, ölümdən sonraki həyata inanc, yəni axirət dünyasına inanc meydana gəldi. Buna inanan ilk dəfə kimlər oldu? Təbii ki, Neandertallar oldular. Neandertalların ən önəmli kəşfi ümumiyyətlə oduydu. Bu, təbii od yox, suyunu oddardı. Yəni, insan tərəfindən əldə olunan bir oduydu bu. Filmlərdən ən çox gördüyümüz səhnədir bu. Qurağac parçasının yerdəki taxtaya bu çubuğun sürtülməsi nəticəsində odun əldə edilməsi. O da əsasən iki yolla əldə edirdilər. Biri çaxmaq daşını bir-birinə vurmaqla, bir də ki, bu şəkildə gördüyünüz kimi quru ağac parçasını bir-birinə sürtmə yolu ilə odu əldə edirdi insanlar. İbtidazmə quruluşunda biri var insanların daha geniş əraziyə yayılması, biri var insanların dağlıq və dağatay əraziyə yayılması. Bunu qarışdırmayaq. İnsanların daha geniş əraziyə yayılması orta paleolitdə. Hansı da həmin ərazilər? Cənubi Qafqazın Cəlcənub Şərqi Yamacı, Naxçıvan, Qarabağ, Qazax və Borçalı bölgələrinə yayılıblar. Və bu dövrə, orta paleolit dövrünə aid tapıntılar dünyada əsasən Fransanın Musti adlı yerindən tapıldığına görə, bu dövr mədəniyyəti deyilir Musti mədəniyyəti dövrü. Alt paleolit isə deyilir ki, Quruçay mədəniyyəti dövrü. Çünki Azıq mağara sözü Quruçay vadisində yerləşirdi və tapıntılar əksəriyyəti Quruçay vadisindən aşkarlanmışdı.
Orta paleo dövrünü öğrendiğimiz mağaralar 5 tane de. 5 mağara esasını öğrenmişi. İndi o harita üzerinden baxaq həmin mağaralara. Deməli, orta paleo öğrendiğimiz mağaralar Qazaqda yerleşen daş silahlıdır. Zarda, Kəlbəcərdə yerleşen Zardı. Qarabağda yerleşen Azıq ve Tağlardı. Naxçıvanda yerleşen Qaz-Qazma. Bu aslında biraz səhv gedir. Bu istiqamətdə olmalıdır. Bəli, 5 mağara. Daş silahlı, Zar, Azıq, Tağlar, Qazma. Deməli, Azıq mağarası əsasında biz 2 dövrü öyrəndik. Azıqı həm alt paliyotda görürük, həm orta paliyotda görürük. Ve Neandertal insanların son sığınacağı deyilən mağara hansıdır soruşursa, bu Naxçıvanda yerleşen Qazmadır. Bu Azərbaycandakı Neandertalların son sığınacağı olmuşdur. Devam edelim mövzumuza ve üst paleolit dövrüne başlayalım. Üst paleolit ise 35 mil bundan əvvəl. Yani orta paleolitin bittiği vaxtdan başlayır ve 12. minilliyə kadar, yani mezolitin başladığı ana kadar 35-12. minillerin intervalını əhat edir. Bu dövrdə müasir insan tipi yarandı. Bu ağırlı insandır. Testlərdə ola bilsin düşər, müasir insan tipi hansıdır, yeni insan tipi hansıdır. Yeni insan tipi Neandertaldır. Müasir insan tipi isə Homo sapiensdir. Yəni son insan tipidir bu, Homo sapiens. Ağıllı insan, yəni üst paleolitdə bir çox yeniliklər baş verir. Ağıllı insan birinci yaranır. Ağıllı insan qohumluq əlaqələrini dərk edən bir insandır. Və qohumluq əlaqələrini dərk etdiyinə görə artıq bu ulu icmada yaşamaq istəmir. Nəticədə qəbilə icmasını yaradır. Qəbilə icmasında məsələn, sual verə bilərsiniz ki, insanlar ata xətti ilə mi qohumluq, ana xətti ilə mi qohumluq? Burada ana xətti ilə qohumluq edir. Çünki cəmiyyətdə hər zaman bu çəkini müəyyən edən əməkdir. Hansı cinsin əməyi üstündürsə, hansı cinsin əməyi çoxdursa, cəmiyyətdə onun belə desək, hakimliyi olur. Ailədə, cəmiyyətdə, dövlətdə, hər yerdə. Həmin dövrdə qadınların gördüyü iş kişilərin gördüyü işə nisbətən daha çox idi. Yəni kişilərin bircə işi var idi, o da ki ovçuluq etmək. Qadınların işi nə idi? Uşaqların qayğısına qalmaq, yığıcılıq etmək, odu qoruyub saxlamaq, qidaların, yeməklərin hazırlanması, yəni çox idi bunlar. Ona görə də qadınlar həmin dövrdə əsas iş qəbilənin əsas işi qadınların üzərində idi. Buna görə də bu dövr anaxaqanlığı adlanır. Bir şey yaddası saxlayaq, qəbilə icması ilə anaxaqanlığını eyni vaxtda yaranıb, eyni vaxtda dağılıblar bunlar. Hər ikisi üst paleolit dövründə yaranır, hər ikisi erkən tunca çatanda dağılır. Yəni paralel yaranıb, paralel şəkildə dağılırlar bunlar. 100 min il bundan əvvəl başlayan soyuqlaşma, artıq üst paleolitə gəldiyimiz zaman yavaş-yavaş iqlim mülayimləşirdi. İqlim mülayimləşdiyinə görə artıq bitki və heyvanat aləmində zənginləşmə gedirdi. Yəni artıq o soyuq olmadığına görə, soyuq zəifliyinə görə artıq istər-istəməz heyvanlar da artıq sığındıqları yerdən çıxırdılar, bitkilər də artıq canlanırdılar. Bu dövrün insanlarının yaşadığı yerlər təbii ki əsasən evlər hələ ev tikmə anlayışı insanlarda yoxdur. İnsanlar mağara, qazmalar və yerüstü təbii şəkildə əmələ gəlmiş çomalarda yaşayırlar. Mezolit dövrü, daha doğrusu üst paleolit dövrü insanları. Biz burada 3 insan tipi görürük. Bacaqlı insan, Neandertal insan və ağıllı insan. Və müəyyən canlandırılmış şəkillərindəki görürük burada biz. Bacaqlı insan yaşayıb ulu icmada. Neandertal insan da yaşayıb ulu icmada. Amma ağıllı insan əvvəllər ulu icmada yaşayıb, sonralar ulu icmadan imtina edib qəbilə quruluşunu yaradı. Bacaqlı insan təbii yoldan istifadə edib.
Neandertal insan isə süni odu kəşf edir. Və ağıllı insan da Neandertalın kəşf etdiyi süni oddan istifadə edir. Bazarlı insan yaşayıb alt paleolit dövründə. Neandertal insan orta paleolit dövründə, ağıllı insan isə üst paleolit və ondan sonraki bütün dövrlərdə. Ta ki bu günümüzə qədər hələ də onların yəni biz də Homo sapiens hesab oluruq. Bacarlı insan dini təsəvvürləri əsasən totemlərdə və təbiət qüvvələri ilə bağlı inandır. Neandertal insan isə, yəni bu ağıllı insan inandığı inanclarla yanaşı, həmçinin o yeni inanc forması, ahirət dünyasına inancı yaradı. Və ağıllı insan da Neandertalın yaratdığı ahirət dünyasına inanca sitayiş edir. Yəni bu inanc hal-hazırda müasir dövrümüzə qədər gəlib çıxır. Təsərrüfat formalarına gəlsə isə, bacarlı insanın məşğuliyyəti nə idi? Ovçuluq və yığıcılıq. Deməli, nədir? Mənimsəmədi. Neandertal insanın məşğuliyyəti nə idi? Yığıcılıq və ovçuluq. Deməli, nədir? Mənimsəmədi. Ağıllı insanın mezolitə qədər məşğuliyyəti, ovçuluq, yığıcılıq, mezolitdə balıqçılıq, o da mənimsəmədi. Lakin ibtidai əkinçilik və ibtidai maldarlıq var. Bu artıq nə idi? İstehsal idi. Yəni, bacarlı insan həm mənimsəmə, həm də ki istehsalla məşğul olur. Materiallara gəlsə, ümumiyyətlə, daş dövrünün bütün mərhələləri üçün ortaq cəhət nədir? Daşdan əmək alətlərinin hazırlanması. Paleolit, mezolit, neolit, eneolit, bacarlı insan, neandertal insan, ağıllı daş dövrünün aid nə varsa, hamısı üçün ortaq cəhətdir bu. Daşdan əmək alətlərinin hazırlanması. Düşüncə, beyin məsələsinə gəlsək, bacarlı insanın beyni tam yox, nisbətən inkişaf etmişdir. Ağıllı insanın beyni, bacarlı insanın beyninə nisbətən isə iki dəfə böyüyüdür. Bacarlı insan iki dəfə, daha doğrusu iki ayaq üzərində hərəkət edə bilsə də, lakin əllər dizlərinə qədər çatırdı və sadə işlər görə bilirdi. Amma ağıllı insan artıq düz qamətə malik idi. Neandertalların sığınacağı məsələsini isə biz qeyd etdik ki, son sığınacağı qazma mağarası